Günlerim, gecelerim senden keçib. Senin için şehir yazacağım. Dağlar aşırdacağım. Geri gelse adam öldürürüm. Ölümün kabağına çıxaram. Bıçak, pistolet, tüfenç, heç neden korkmuram. Sen benim yüreğimdesin. Senin kadar ben ömrümde heç kimi sevmemişim. Sana göre ölüme de giderim. Her yere giderim. Sen benim yüreğimsin. Arda da la bu. Yatmışsan, ha? Aksakka. Haradasın ala? Şirin mi deyorsun? Ha, onun saçını okuyor. Çıkma aradan korkursan, gel doğrayayım da sen kulaklığımı doğrayacağım ben. Ben bilirdim ki bizim bu münasebetten onun haberi olacak. Gelip bizi doğrayacak, öldürecek. Gelip, geç. Ben özümü taze yığdırmışam, gül kimi malize elettirmişam. Gelin benim baltalasını öldürsün, ha? Bu yaşımda lazımdı bana. Balam, belki Şirin'in kabağına özüm çıxım. Deyim ki biz aksakalla birbirimizi severiz. Çok güzel ideyadır. Dur, dur geç. Geç hallele bu meseleni. Beni bura katma, bilmirəm. Geç denen aksakallı heç ne yoktu, özüm gelmişim. İndi sen beni kabağa verirsen, ben sen beni sevirdin, ne oldu? Taze malize elettirmişam özümü. Gelin baltalasın beni, neyleyim? Yaxşı, yaxşı. Seninle de xeyir gelmeyip, geç otur. Şirin, aynımı değişim, gelirəm. Üstüm çılpaqdır, hamamdan çıkmışam. Gir otağa, otağdan çıkma. Gel yazım da seni baba yazım. Kol çekim üstünde. Gedim yatım içeride olsun da darıxıram ben bayıla. Şirin. Haradasın? Şirin, sen oğlum. He? Sesin Şirin gelir, kimse yakın adamdı. Ara gel buraya, gel buraya ne yakın ala. Can, yakın gel. Sen. Mene. Çok yakışı oğlansan. Sen benim en aziz adamlarımdan birisin Şirin. O şaşıdı, şəmidi seni soyanda ben hemşe senin tarafı saxlayıram. Deyirəm elə demin. O çok ağırlı mədəni oğlandı. Ben senin xətrini çok istəyirəm. O nədi baltayla gəlmişsən. Benim oğlanım bizdə qalmağımda heç bir günahım yoxdur. Özü geldi, dedi aksaqqal. Gecənin əynində gecə köynəyi zax belə şeylər danışdı. Mən də ürəyi yumşaq adam. Yazığım geldi ki qalıb küçədə. O bu söz atar. Gətirmişəm evə ki heç kəs ona heç nə deməsin. Ala nə gitsən sən, nə oylalasan, kayıptasan, nə oyla? Kayıpda zatda da öyləm. Prosto mən bilirdim ki bu səhbətin bir gün zibili çıxacaq. Sən biləcəksən bunu. Heç kəsə demə. Mən orada heç bir günahım yoxdur. Oyla yatıp biraz da sakit danış, oyalan yuxudan. Ala oyla ne edirəm mən, bilirsən mən nəyə gəlmişəm bura? Ne? Mənim başımı soyublar, sən oğramısan, oğrusan sən, qabra, oğrusan sən. Oğru zat deyirəm, mən de elə biləm ne olub. Senin başın xarabdır, sənə deyirəm iki gündür evdə qonağım var, mən isə evdən sonra çıxaram. Ana nə qonaq, cəhənnəm olsun o qonaq, mənim başımı soyublar, piyaner maytofonum, kalonkam. Skorusun başın yoxdur. Kim oğruyur? Mən nə bilim kim oğruyur? Mən oğruz adam sənsin. Tıfı sən sifatlı. Tıfı sən üzvə. Sən oğramsan. Oğru elə sən özün sən. Ala biz mən başımı kim oğruyur baxı? Kim eləyir baxı bunu? Alo, nə da yumurta baş gədə. Sənə demişəm məni narahat eləmə. Ha? Oğruyublar. Kim? Tıfı. Gəlirəm. Ala, bədayaq. Gəldim de, mənim də aptekim oğruyublar. Maşınlansan. Maşınlanam, gedi. Apar məni. Kim oğruyor? Ah, ola. Gel ola baktı deyi. Aptekim kim oğruyor? Bilmirəm. Ardı da var deyil bu son. Maşın çıxır fason fason. Qaran ol yetdi fır salon. Bombadı bomba. Ala bombadı bomba. Bombadı bomba. Ala bombadı bomba.